Sual verilir ki, evliliğin xoşbəxt keçməsi üçün nə etmək lazımdır? Yəni, ümumi olaraq, yəni hər iki tərəf haqları bilməlidir. Yəni, hər iki tərəf, həm qadın və həmçinin də kişi haqları bilməlidir. Yəni, kişi, yəni qadının ər üzərində olan haqlarını və həmçinin ərin qadın üzərində olan haqlar, bu qarşılıqlı haqları hər kəs bilməlidir ki, yəni ər arvadlıq evinə girməzdən əvvəl bunlar bilinməlidir ki, sonra tətbiq etsinlər ki, evdə xoşbəxtlik olsun. Və ən başlıca evdə xoşbəxtliyin olması üçün evdə itaətin bərqərar olmasıdır. Evdə Allaha qulluğun, itaətin bərqərar olması. Əgər itaət olarsa evdə, evdə hamı ibadət, itaat edərsə, o evdə huzur olar. Necə də ki, olmasın, Allah Teala buyurur, Mən amilə salihən min zəkərin əv unfə və huvə mu'min fələn nuhiyyənəhu həyətən tayyibə. İman gətirdiyi halda salih əməl edən hər bir kişi və qadına biz xoş həyat verərik. İman gətirdiyi halda salih əməl edən. Deməli, ən başlıca amil iman və salih əməldir. Evdə xoşbəxtliyin olması. Və həmçin digər o haqlar vardır ki, və o haqlar, yəni Quranda keçir. Quranda da vardır o haqlar. Və o haqların keçməsi, alimlər buyurur ki, yəni Allah-u Teala öz kitabında buna yer ayırması bir şeyə dəlalət edirsə, o da ailədə ərlə arvadın arasında mehribançılığın olmasını istəməsinə, Allah-u Teala onu sevməsinə dalar. Allah-u Teala sevir, istəyir ki, evdə mehribançılıq olsun, ona görə öz kitabında yəni bu haqlara yer ayırmışdır və ona görə bu haqlar öyrənilməlidir ki, sonra tətbiq olunsa. Əgər insan, çox var, niyə görə olur? Bilmirlər və bilmədikləri üçün də və hər kəs davranarkən nəfsinə uyğun şəkildə və yaxud da ağlının ona diktə elədiyi formada davranır, ona görə evdə də problemlər yaranır və çox acınacaqlı hallar yaranır. Az bir aylarda, yaxın keçən aylarda minlərlə boşanmalar yəni qeydə alınıb, gör nə qədər vəziyyət acınacaqlıdır. Allah korusun.